Azərbaycan Respublikasının birinci vitse prezidenti, Azərbaycan Gimnastika Federasiyasının prezidenti Mehriban Əliyeva mayın 21-də qrup hərəkətləri komandamızın Bakıda keçirilən bədii gimnastika üzrə 39-cu Avropa çempionatının qalib olması münasibətilə Instagram hesabında paylaşım edib. Mehriban xanım Əliyeva paylaşımında parlaq qələbə münasibətilə gimnastlarımıza təbriklərini çatdıraraq qeyd edib. Ura, sizinlə təbrik edir, sizinlə fəxr edirəm. Çox möhtəşəmsiniz. Əməyinizə, qələbə əzminizə, gözəlliyinizə və zərifliyinizə görə çox sağ olun.